Azərbaycan xalqına çağırışı edirəm. Üzümüz Türkiyəyönəlməlidir. Bizim qardaşımız Türkdür. Sən elə bilirsən bura bax indi mən qabaqdan deyim. O rus orada qala bilər. Erdoğanın əskeri gəlir oraya. Qala bilər orada. Baş sən kimsən gəlirsən? Sürə məramlı nədir? Qrad gətirirsən oraya. Bəli. Qürür-qürür məramı nədir? Tank gətirirsən oraya. Özü də mən sənə söz deyirəm amma o Bizim biz deyirik ki, Ermənidir, yaşasın nə mənədə. Sən onu buraxmırsan, ayırs. Onu mən yoxlayıb buraxaram. Görüm onun cinayətdə əli varmı, neçə adam öldürüb o. Onları bir-bir yoxlayıb buraxaram mən. Sənin ixtiyarın yoxdur onu buraxmağa. Onlar əgər cinayətdə əli varsa, o adamlar tutulmalıdır. Orda qan qəndində gəlib yaşamamamalıdır. Məmur rus cənənə onları koltuğun altına adına ora apardın. Belə şey yoxdur. Sən məni alda da bilməzsən. He, mən siyasətçi deyiləm, amma mən dünya görmüş adamam. Bunları sən bilməlisən, rus. Rusiya bilməlidir, özünü yığışdırmalıdır, düzgün yol çəkməlidir, gedib xalqını idarə etməlidir. Bir yanı Suriya, bir yanı Ədəbiya, bir yanı bilmən haralarsa, bəsdir də. Bəsdir bu millətlərdən nə istəyirsən sən? Nə istəyirsən? Torpağın doluğu, yerin altı da qızıl, üstü də yağdır, yani, hər şeyin də var. Olca çıxartdır bu insanlara yedizdirə bilmirsənsə, dolandıra bilmirsən. Pis yaşərləriz-kə də insanlar. Bizdən pis yaşərir vallah. Ged ona, onun dərdinçə. Sən gəlib məni burda neftimi aparacaqsan, xalqına yeddirəcək şey olar hə. Mənim torpağımda olan neftsən apara bilərsən. Rus orada dursun. Rusun bayrağını belə çıxıb gəzdirənlər var. Rus başqa adamlar var bizdə. 300 neçə dənə rus məktəbi var. Onların hamısı bir dəfəlik ləv olmalıdır. Ondan sonra rus başa çürəy nədir? Sən rus, Ermənistanda bir dənə rus yoxdur. Sən ona tərəf durursan, mənə tərəf durmursan. Mənim neftimlə sən müharibəni qələbə çalmısan rus. Sən mənə biz nə qədər insanlarımız qırılır. Ermənlər hamısı satqın olub, satqınların heykəllərini qoyursan, ona bir şey demirsən rus. Bu düzgün hərəkət deyil rus. Sən də cavabını alasan. Bizim sənin çənəyin var, bizim Allahımız var. Onu sən biləsən. Düzgün yol seçmək lazımdır. Mən prezidentimizdən xahiş edirəm. Heç nədan, heç kəsdən də qorxmaq lazım deyil. Heç nə. İşimizi görəcəyik siyasətimizdə. Amma qardaşım, sən məndən düşmən siyasəti yürütdücə. İndi də mən qan bahasına nə qədər şəhid vermişik, nə qədər qazilərimiz var, onların bahasına torpaq almışam, öz torpağımı özüm almışam. Bu molları nəslədim, itirdiyim işləyə e, e, benzir. İşlərimi tapsam kiməsə verəcəm. Mən ona görə sevinirəm. Görürsən, torpağımı özüm almaq üçün sevinirəm. Ayırsan məğana, nə, nə qatdırsam mən başıma. Sən nə eləyirsən? Sənin mən təvəkkül edirəm. Düzgün siyasət yeridirin. İnsanlıq siyasəti yeridirin. Bununla heç kəs heç nə qazana bilməz. Sən heç nə əldə edə bilməzsən. Nəbəli mən laçında bir qrup saxlayırsan. Zoddan əbən mən qızıl yatağı var, yarçı çənigdə yatsınlar. Darzvaza qurursan. qurursan. Sən kimsə mənim torpağımı bölüşdürürsən. Kimsə mən qələbə çalmışamsa mənimdir. Niyə qavağımıza gəldin sən bizim? Niyə gəldin dedin ki, çüdü bağlaydın lan. Onların 5-6 topu qalmışdı. 5-6 dənə də tankı qalmışdı. Heç fujelərdə yox idi ki, onlar atmağa. Heç də yoxdu avtomatla adam də. Onların axırına çıxacaqdı bizim ordumuz. Eşq olsun bizim ordumuza. Eşq olsun. Şəhidlərimiz var. Allah rəhmət eləsin onlara. Onların qan bahasını alıblar. Hörmətli prezident, qan bahasına alınan torpağı rusun əlinə verilməyəcək. Mən xahiş edirəm, təbəqə edirəm, yalvarıram sizə. Verməyin bu torpağı. Ve, Nədir orada Xocalı var. Xocalı Azərbaycanlı deyilmi? Qırmadılar mə biz Ermənlər orada. Ayırs qırmadığımızsən evet, özün. 3366-cı alayla qırmadınızmı sən onu? Rus qırdın da ha adam. İndi onu yerli erməni köçürdürsən 40 halə keçirmisən ora. Nəyə köçürdürsən? Orda erməni yaşamayır. Nədir biz nə haqq qaçırsınız bizim başımıza? Nə edirsən? Biz türk gələcək. Əsgəriylə bizim əsgərimiz hamsını bir-bir yoxlayıb ondan sonra o zada gedəcəyik xan kəndinə. Olar əli qanlı adamlar orada olmayacaq. Ona görə mən o... Şanın rəhbəri kim idi o? Arçunyandır nə? Araykar. Aray, aray Araykar. o, o gəlibdir orda. O kimdir ola bilər orada? Torpaq mənimdir, mən idarə edərəm. Rus, əlçək bizdən. Fırıldaqlarından əlçək, hamısını bita bilir bu, ziyalıdır hamısı. Səndən sabatdılar varm burda. Xahiş edirəm, təbəqə edirəm. Düz-düz siyasət yuritmirsən bizə qarşısan. Ya bizlə dost olmalısan, ya düşmansansa kənarda dur. Get düşmən kimi dur ona. Amac düşmən çəkmək. Mən rus xalqına düşmən deyiləm. Rus xalqı gözəl xalqdır. Amma sən düz yol çəkməmsən. Siyasətin düz deyil. Sən Türkiyəyə yaxınlaşmalsan. Sən Türklə yaxınlıq eləmədslən. Sən bizlə yaxınlıq eləmədslən. Ermənindən sənə heç nə gələn deyil. Ermən həmişə ermənidir, taşı. Andranik nə idi? 1915-ci ildə müharibə gedir, 6 dövlətlə müharibədir. Buların elində bu da komandırdı, nə də elətlər verirlər ki, bu e, mu müharibələsin İngiltərə, nə, nə bilim, Alman hamsına qarşı. Bu da ruslardan türkü satır, bunun çörəyini yiyib, onu satıb da gedib kimə qulluq qull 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 eləyir? Rusa qulu, Rusun tərəfinə çıxır. Ha, o türkü satır, türkün çörəyünü yiyib, yiyib inkaf eləyir. İndi Türka çıxırsa onu satıbsa sən satma məcburiyyətim. Xeyr, sən bilmirdin. Ha, satqın apotu. hər yerdə satqındır. Satqın hər yerdə satqındır. Biz çox sevinirik, amma sevinməklə bərabər orada bir elə bil bomba qoyub gedirlər. Erməni qalırs orada. Birinci erməni məndən gəlib yaşaya bilməz. Biz qanunlara tabeyiz. Yaşayır gəlsin, yaşasın. Əgər əli qanlıdırsa, o cinayət törədibsə Onu biz bilməliyik, bizim əlimizdən keçib Xangəndənə getməliydi o. Hə. Türkün əlindən keçib bilmədi. Ayrıca istəsən sən də ələnə keçsin. Amma sən banditləri oraya yığıb, PKK-çıları oraya yığıb, mənə qarşı Erməni düzəldirsənsə dövləti, o dövlət olmayacaq. Orda mən xahiş edirəm, bizim parlament Naxtəvanın da müxtəriyatı götürülsün. Və bunun da müxtəriyəti götürülsün və Azərbaycan unikal dövlət olsun. Unikal unikal dövlət bu bir heçəs buna zədələ bilməz qardaşım. Burda hər bir millət yaşayır. Çexdə yaşaya bilər, Almanda, İngilistdə, Ləzgi də, Türk də, Çuhta hamsı yaşa yaşa yaşayır. Necə yaşayır? Necəki yaşayır. Biz tolerant bir ölkəyik. Biz ham biz insan kimi baxırıq insana. Sizi kim yox, ey millətçi deyilik biz. Bizmi? Biz, biz Türklə Yaxın deyilik o türkdü deyəndə. Yox, ey, inanın. Bilim. Bilin ki, çür çatbin yanındadır. Hə, hə. Hələ neçə illər bundan qabaq xeyil gəlir ki, dünyanı idarə etmək üçün bir dənə türkü gətirin qoyun, o vicdanla, ədalətlə, haqlan idarə eləcətdir dünyanı. Yəni. Çünki türk haqğın tərəfindədir. Biz saxlayırıq, mənim vətənimdir. Niyə nə qədər demirdin ay türk, 30 ildir mənim başıma oynatırsan, ayırsın. 30 ildir. 30 ilə yaxındır. 28-30 ildir də. 30 ildir ildi, gəl danış, gəl danış. Danışdıq, getdik. Getdik də. İndi nə? Nee, Bu paşınınca sözünə baxdı, tez gəldi. Gəbrəqolca, hə? Belə şeylər olmur. Biz aldada bilməzsik. Biz torpağımızı almışıq. Orda olan ermənlər baxacağıq. Hansı düşməndir? Hansısa cinayətli əli varsa o tutulmalıdır. bizim vatandaştır. Ne cinayeti var, ne çeyre verecekse hükümet verecek. Prokurorumuz orada işleyecek. Hamsa orada olacak. Ondan sonra Rus ne dersen orada Ermeni yaşayırsa yaşasın. Yaşayabilir yaşasın. Yaşamırsa sen eli bombalı Rus ne der? sever Gətirməsən bura. Qradlar gətirməsən. Ax çünəmi evet. gətirirsən yoxsa qradn adam mı qırmağa gəlirsən? Pualları gətir. Pualları gətirirsən. Ax nə azırsan sən bura. Nə nə demək istirsənsə gəl sən. Sən bizlə müharibə edəmsənsə ağır rus. Onsuz da sizin də elə bu müharibədə sizi də udmuşuq, transsandaymışuq. Evet, evet. Bəli. Bəli, udmuşuq.